Bakı Dövlət Universitetinin maddə quruluşu kafedrasının dosenti Barxalova Niyal Şaban qızı vəfat edib. Bununla bağlı Bakı Dövlət Universitetinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, 74 yaşında dünyasını dəyişən Niyal Barxalova 1964-1969-cu illərdə Bakı Dövlət Universitetinin fizika fakültəsində təhsil alıb. Qeyd edilib ki, 1976-cı ildə Bakı Dövlət Universitetində pedaqoji fəaliyyətə başlayıb. Allah rəhmət eləsin.